Vaxtınız xeyir olsun. Saatlarımız 16:00-ı göstərən kimi sevimli kanal Space TV-də ölkənin tək araşdırmalı sosial layihələrindən biri Gəl Dərdini danış verilişi görüşünüzə gəlir. Dediyim kimi onlar olmaz. Daha sonra Gəl Dərdini danış verilişləri doğrudan da reytingdə göz qabağındadır. Danışacağımız məqamlar olacaq. Bu gündə bağlı qalan cinayətlərdən tutmuş sosial problemlərə kimi maraqlı qonaqlarımız olacaq, ekspertlərimiz olacaq. Vaxt itirmədən ekspertlərimizi bir-bir dəvət edeyim. Gülər Məmmədova, Azərbaycan Pedagoji Universitetinin müəllimi, Dövlət Pedagoji Universitetinin müəllimi. Hoş gəlmişsiniz. Gülər xanım, bilirsiniz də müəllimə sözü yoxdur. Müəllimi deyirəm ona görə. Nazir Quliyev, Baş Ədliyyə Müşaviri. Hoş gəlmişsiniz. Elvin Səlimov, Vəkil, Vəkillər Kollegiyasının üzvü. Orada əyləşin orada. Və Tural qardaşımı da dəvət edirəm, Mətbuat Az saytının baş redaktoru. Hoş gəlmişsiniz. Necəsiniz? Salamlayırıq sizi. Necəsiniz Gülər xanım? Bir daha salamlayaq. Təşəkkür edirəm Amil bəy. Sizinlə əhval ruhiyyəm həqiqətən yüksəlir. Allah razı olsun. Nazir bəy, mikrofona necədir vəziyyət? Çox sağ olun, Amil müəllim. Sonuncu veriliş, maşallah. Verilişləriniz maraqlıdır. Biz də maraqla iştirak edirik. Doğrudan da hamı sevir o verilişi. Allah razı olsun. Elvin bəy, xoş gəlmişsiniz. Mikrofona zəhmət olmasa. Xoş gününüz olsun. Təşəkkür edirəm. İlk dəfə də iştirak edirsiniz. Bizə yardım edəcəksinizmi? Təbii olaraq. Bacardığımız yardımı, hüquqi yardımı göstərəcək. Allah razı olsun. Bizim verilişimizi işıqlandıranlardan biri Tural qardaşım buradadır. Mətbuat Az saytının baş redaktoru. Necəsən qardaş? Hər şey yaxşıdır. Danışacağımız məqamlar olacaq, elə sizin üçün də yazılar olacaq. Bugün 4 kişi, 1 qadın. Görə necə olacaq da bu məsələnin axırı? Həmişə 3 qadın olurdu 1 kişi, bu dəfə dəyişdirdik. Dediyim ki, maraqlı cinayətlərdən danışacaq. Bir anonsumuz var, anonsumuzu izləyək, daha sonra davam edək, çağırdım qonağımızı. Qat açılmamış cinayətlər. Qıza zorluq edirdi, qız da istəmirdi. İnanılmaz iddialar. Qız qışqır ki, yox, ana bunu xəstəxanaya çatdırın, tez olun, bu uşaq ölür. Dayıda uşaq bastırılmışdı bu adam. Qalaqlar ailə münaqişəmiz olub da, yəni öz aramızda olub. Birbaşa efirdə açılan sirrlər. Ona qəfildən hücum etdilər, icra məmurunun yanında. Ölkə gündəmini zəbt edən veriliş. Demişəm, yoldaşımın mənə sağlam verəndə 2000 dolar sizinə rəzə verir. Həqiqi, mən anamın qabanda xəcalət çəkdim. Vurdum. O mənə sərf gəlində mən onu vurdum, belə çöktə aşağı. Şəhid ailəsi nəinki manah müəllim. Mən həmən oğlanın özüm şəxsən dizin ataram yerə. Anam eləmiş ki, fevralın 27-si rəhmədə 7, 28-si bastırdıq, başlayıb. Müəmmalı ölüm hadisələri. Uşağı qaldırdım, çıxdım sinəməni. Sinəməni sonra görürüm, uşağın qam qaynardı bədəni. Bir dənə dodaqlarına öpədə, dodaq buza dönmüşdü. Bir də görürüm, barmağı buzduyur. Həftə içi hər gün saat 16:00-da Space TV-də. Bəli, anonsu izlədik. Mən belə bir sual verim. Kimin nəvə? Sizin nəvəniz varmı, Nazir bəy? Mikrofona, bildim ki, sizin nəvəniz var. Var nəvəm. Nəvi ilə münasibətiniz necədir? Əla. Bir gün görməsəniz? Bir gün görməsəm, çox darıxır adam. Doğru. Neçə nəvədir? 2. Allah saxlasın. Yaşları? Yaşları 8 və 4. Ay, maşallah. Yox. Yəni, belə nəvəni çox istəyirsiniz də? Əlbəttə ki. Maraqlı. Mümkün deyil çox istəməmək. İnşallah sizlərdə qismət olar nəvə. Allah qorusun. Gülər xanım bildiyinə görə sizdə yoxdur da ona görə. Amma bəzi babalar da var ki, nəvəsini öldürdür. İnanırsınız? İnsanlığa sığmayan bir məsələ. Bəzi babalar var ki, ananın, qızının, gözünün qarşısında öz nəvəsini öldürür, özü də amansızlıqla. Həqiqət xanım, gəl nəyləşin. Nəyləşin. Bu xanım çox yerə müraciət edir. Və müraciətlərində televiziyalara da deyəsən bir dəfə üz tutmuşdunuz. Mikrofona, ağlamayın, mikrofonu götürün. Bu xanım iddia edir ki, mənim oğul uşaq, oğlan idi. Mənim oğul balamı atam gözümün qarşısında dizi ilə çırparaq öldü. Belə bir iddia ilə gəlib. Biraz geriyə gedək. Niyə ailə ilə münasibət sizdə belədir? Qardaşla, atanızla? Mikrofona danışın. Açıq.
Əvvəla salam bağışlayın həyəcanı. Deməli, mənim valideynlərim 4 dənə qızları atıblar detdoma. 4 bacı bizi atıblar detdoma. Üçümüzü atıblar, birini də veriblər. Məndən balaca qızı. Zada ekizlər olub, bir oğlan, bir qız. Oğlanı saxlayıblar yanlarında. Qızı veriblər, qız uşağı olduğuna görə erməniyə elə belə bağışlayıblar qonşumuza. Sözüm onda deyil. Üç yəni yaşından, xəbər yoxdur ondan? Ondan anasiyası və Amerika zübət. Amerikada yaşayır, yazıq o ermənilər verib də ora. Sözüm onda deyil. Deməli, biz qız uşağı olduğuna görə bizi apar qoyublar detdoma lazımsız adamlar kimi. 3 yaşımdan 7 yaşıma qədər Lənkəran detdomunda böyümüşəm. 7 yaşım tamam olanda yaddaşım yaxşıdır, çox fenomenal beynim var. Anam zəng edərək məni Bakıya gətirir. Güya ki, məni deməli oxutdurmaq adı ilə də məktəbə qoymaq adı ilə. 3 gündən sonra məni aparıb atamla məsləhətləşirlər, atam anama deyir ki, bizə bəs kağız lazımdır. Güya ki, bizim ailə üzvlərimizdən biri ruh xəstədir və yaxud da vərəmdir kimsə. O vaxt SSR vaxtında belə bir şey varmış ki, güya ki, kimsə vərəm və ya ruh xəstə ailə üzvlərindən varsa növbədən kənar ev veriləcəkdi. Və bunlar bu minvanla məsləhətləşib, fikirləşiblər, deyiblər, elə həqiqəti qoyaq, qız uşağıdır, böyüyəndə də ərə verək, güya. Üzr istəyirəm, Nazir bəy, olub mu elə bir şey ki, yəni psixoloji problemi var, ev verilsin mikrofona? Yəni, eşitmişsinizmi yaşınızı sözlərə? Bilirsiniz, bu o dövrdəki qanunvericiliklə belə məsələ nəzərə tutulurdu. Tutulurdu. Bəli, məsələ nəzərə tutulurdu və o mümkündür. Onda dolulardı ki, bu psixoloji mərkəzdə? Yox, indi hamı xəstə deyil ki. Axı, sağlam, indi danışacaq məqamlar var. Gedir, sonra çıxır oradan. İzah eləsin, baxın. Mən deməli, 7 yaşımdan mənə aparıb ruh xəstəxanaya qoyublar. Orada deməli, mənə belə lazımsız adam kimi və mən orada 7 yaşımdan düz 17 yaşıma qədər böyümüşəm. Mən dəlixananın bütün həkimlərindən, məştəqədəkilərindən hamısından razıyam. Onlar məni öz evladları kimi böyüdüblər. Hətta dərmansız da, dərman düzdür. Orada yazılırdı celada, amma həkimlər deyirdi, verməyin, o xəstə deyil də. Yazıqdır, atılıb, biz də onu küçəyət buraxa bilmərik, ev yox, eşi yox. Ondan sonra da 17 yaşım tamam olanda, dəfələrlə bu aralarda məni göndərirdilər Amil müəllim evimizə, sanitarkalarla, sestralarla. Mamam girdi, abul eləmirdilər. Deyirdilər, yox, istəmirik. Ananız? Anamız deyirdi. Bəs o biri bacılar necə oldu? O biri bacılar da hərə söz yerində də internatda böyüklər, oradan nə bilim, mərə gediblər. Onlar da indi ünsiyyət yoxdur. Niyyət, yox, yox. Bir bacım var, o da yazıq, başın qaçıldı. Yekələndən sonra qaçdı Moskvaya, ən böyük bacım. Aha, yaxşı, yerləşdirdi, 17 yaşınız oldu, sizə heç bir müalicə edilmədi. Məni qabul eləmədilər, məni orada yarım akla... Yox, dediniz ki, müalicə getmirdi, çünki sağlam olmuşsunuz. Yox, müalicə eləmirdilər, amma orada qeyri-qanunu saxlaya bilməzlər deyənə. Amma bildiyim qədər çalışmışsınız həm də orada. Sonra yarım akla mənə yazıqları gəlib, orada iş veriblər mənə, praçnəyənə deyirlər. Orada yarım akla, orada haradasa bir ilə yaxın işləmişəm, mənə vəsiyyət, belə vəsait də məbləq veriblər, mən rus qız içindəyəm də. Problem yoxdur. Bir sinif də qutarmamışam, heç bir savadım zadım yoxdur. Orada müəllimlər məni örgədiblər, həkimlər örgədiblər, müəllimə var idi. Deçka dileniyədən belə yatmışam. Sonra orada praçinada işlədim, həkimlər dedi ki, ay əqiş, biz səni öz başına heç yerə buraxa bilmərik. Mənim öz həkimi mənə dedi ki, bəlkə qaçmaq yolu ilə qaçasam, mütibə vipsini də, məni çıxatsınlar. Mən qaçdım, onlar şərait yaradırlar, mən qaçdım. Amma qaçdım, məni vipsik eləyəndən sonra həkim apardı, məni öz evində saxladı. Hansı həkim? Mənim öz həkimim. Adı nə idi? O burada indi yaşamır, bəlkə də rəhmətə gedib. Adı nə idi? Nelçi Qranlı, başqa millət idi. Sözüm ona, o məni saxladı evində. Mən 3 il onun evində yaşayandan sonra, o dedi ki, ay əqiş, bən sən... Yaşa-yaşa işləyirdiniz də yəqin ki? Yox, işləmirdim. İşləmirdiniz? Yox, onun yanında qalırdım. Təmənnası saxlayırdı. Təmənnası. Sonra yazığı gəlirdi mənə. Sonra gördü ki, mən onun evində belə, yəni oturanda elə belə hərdən bir mahnıza doxuyurdum. Dedi ki, nə qəşək səsin var, bəlkə səni də harasa düzəldim. Bunun bir tanışı olur müğənni. Ona məni göstərdi.
Müddət keçsə belə, ümumiyyətlə, mən o elə həmin dövrün qanunlarına görə də cinayət tərkibi var. Nə zaman oldu? Sovet vaxtı deyil də xoğul? Sovet vaxtıdır. 81-də evladım dünyaya gəldi, bəli. Dəhşətli hadisə, arxasını danışacaq. Gülər xanım, sualınız varmı? Siz bayaq dediniz ki, mən xəstəxanadan qaçdım, amma sonra siz dediniz ki... Adı oldu ki, qaçdım, şərait yaradılar ki, məni rüksət elədi. Hansı xəstəxanadan? Dəlxanada, Məştağadan. Yəni, oradan yenə qayıtdınız xəstəxanaya? Yox, qayıtmadım. Sadəcə adı ilə oldu. Oradan həkim məni, deməli, oradan həkim məni saxladı yanında. Belə də elə bir ki, 3 il gediş-gəlişlə. Dedi ki, ay Həqiş, gəl belə bir şey eləyək, sən heç nə görməmsən, məktəb oxumamsan, savadın, sənətin yoxdur, şəhərdə yaşaya bilməzsən. Gəl biz sənə, hələ o məni də təqdim eləməmiş Gülarə xanıma. Hələ dedilər ki, mən 15 yaşım olanda, onda hələ mən qaçmamışdım, 15 yaşında dəlixanada idim. Anam gilməndən atqaz eləyəndə ofisialinə. Onda onlar dedilər ki, biz bunu ömürlük burada saxlaya bilməyik, bu cinayət eləməyik, bir şey eləməyik. Rəsmi imtina olub. Ananız haradadır bəs? Anam özünü atdı 4-cü mərtəbədən, öldü, öldü deyəndə. Özü ölmədi, özü ölmədi. Mənim atam, indi bir şey deyim sizə, mən... Yox, bir saniyə, atanızın əli var, belə deyəm. Mənim atam, mənim atam. Anam uşaqını öldürəndən sonra... Deməli, bunu gizlətdilər hökumətdə. Yaxşı, gəlin, çox qarışdırmaq. Uşaq söhbətini danışaq, mövzusunu danışaq. Demək. Uşağınız oldu, mənim uşağım dünyaya gəldi. Naxçıvandan məni, deməli, göndərdilər bura, Bakıya. Dəlixana məni evlat qucağımda qabıl eləməz axı. Məni göndərdilər, burada Bilgədə qocalar evi var. 19 yaşında, demək, 16 yaşında getdim, çıxdım ora. Uşaq qucağımda da, evladım olanda. Ora çıxdım, 20 gündən sonra anam xəbər tutur ki, mən bəs üzr istəyirəm, evladım olub, haradansa xəbər bilib, gəlib oradan ərzəklə məni götürdü. O şeydə, Bilgədən. Mən də dedim, anadır da, bəlkə məni saxlaya, eləyə, uşağıma da kömək olan. Sən demə, gətirirlər məni evə, mənim uşağımın 5 aylıq uşağı mənlə gətirir gəlir. Buna nə yemək verirlər, nə içmək, ağzımızı bağlayırlar bir otaqda. Niyə belə edirlər? Döyür, qapının ağzında məni. Səbəb nə göstərirlər? Səbəb ki, üzr istəyirəm sizdən, bəs uşaq qeyri qanunudur, mən mədəni dildə deyim bunu. Ki, bəs sənə qurban olun, mənim ağlım başımda yox, mən savadım yox, ailə görməmişəm, uşaq görməmişəm, qolumdan tutub kimsə neyinib, nə qarib, mən evlat doğmuşam. İndi bəs mənim günahım nədir, ay valideyim, bunu sənə eləmişəm. Günahı nədir, Gülər xanım? Ailə kökdən sağlam ailə olmayıb. 15 yaşında uşaq dünyaya gətirir. Yəni, mən biraz qəribə gəlir ki... Bu onun günahı ola bilərmi? Yox, mənə qəribə gəlir ki, ümumiyyətlə, valideynlər özləri valideynlik borcunu yerinə yetirməyə. Yəni, o 5 uşağı pərəsən gedib də, hərəsini bir tərəfə paylaya. Və sonuçda, öz övladından belə bir şeyi tələb eləmək həqiqətən absurd bir məsələdir. Oğlanları yanında saxlayıb, qızlarını hamısını verib, diddoma bircə dənə qız saxlayıb yanında. Onu oxudurub, Ali Səvad edib. Sözüm onda yoxdur. Məllim, ondan sonra... Azərbaycanlıdır. 10 aylıq. Mən Rusça, orada xəstəxanada Rusça danışırdım həkimlərlə. Yerli cəmaatdır. Yox. Yəni, gözləmirdiniz bunu da. İndi... Buyurun, davam edəyim. Sözüm onda... Çağınızına gəldiniz evə, ananız, atanız qapını bağladı, sizə zülüm elədi. Yemək vermədi, işmək vermədi, kratdan suyu açırdı. Sizə nə səbəb göstərdilər, bir uşağı? Səbəb, uşağı qeyri qanunu doğmuşsan. Bunu götür, qoyudu qırağa. Uşaqları örgədir ki, mənim qardaşımı, bax, indiki qardaşımı, mənə zülüm eləyən qardaşımı, bir də balaca bir qardaşım var, 7 yaşında o vaxtı. Bunu örgədir ki, bunları, bu uşağın əyəqini stola bağlayın, uşağın kruqlı stollar vardı, yumru stolları o vaxtı, siz cavan olarsınız. O əyəqini bağlayırlar, 6 aylıq uşağın, uşaq yeməkləyir. Buna təpik vurun, ağzına, burnuna, mənim gözümün qabağında uşağın əyəqi şişir, qan içindədir. Deyirəm, ay mama, nə olar, mən öldür onu, eləməyəm, nə olar, məni döy. Mənim gözümün qabağında o uşağımı zibbis gün verildilər. Deyirdim, ay Allah, məni buradan kütəb uşağımı götürüm, qaçın. Qapını bağlayırlar, qoymurdular. Bir gündə məni göndərdilər silindiyə, 10 aylıq tamam olanda uşağım. Mamam dedi ki, təsadüfən dedi, iş göndərməzdi. Dedi ki, get zibil at, getdim zibil attım, ona qədər danam dedi ki, səni qoymaram, sən ana olasan, sən uşağın böyüsün. Başa düşmürdüm ki, niyə deyir, dedim yazıqam da, niyə bilirsən, uşaqdır da. Dedi ki, o uşağı öldürəcəm. Dedim, mama, nə olar məni öldür, uşağı dəymə. Yazıqdır da uşağın günahı, mən əkdim. Anam mən zibiliyə göndərdi, get zibil at, gəldim, gördüm uşağın
gözleri çıxıb gələsinə. Mən o xəstəxanada çox belə şeylər görmüşəm. Epilepsiklərin zadı. Uşağına, uşağın dili qatlanıb, əlim qolum qurudu. Deyirəm, mama, nə olar bir qaşıq verin mən bu uşağı. Əlimi soğum parmağını. Uşağın ağzını açım, kömək edeyim, görmüşəm orada. Anam dedi, qoy ölsün, canı çıxsın, deməklədi mənə. Dedim, onda qaçıb. Orada qonşumuzda polis var idi, indi də var orada polis, naçnoy. Dedim, qaçıb deyəcəm ki, sən mənim uşağımı öldürmüşsən. Dedi, hamımız dirənəcəyik ki, sən öldürmüşsən. Mən də qalmırdım o vaxtı ki, ekspertiza var, barmaqlı izləri var, nə bilim nə var. Bilmirdim axı, nə bilirdim. Onlar deyəndilər ki, sən aparıb qoyacaq dəlixanaya, polislərə də deyəcək, hamımız sən öldürmüşsən. Ondan sonra da uşağımı indi bastırmaq lazımdır axı. Ki qonu qonşu görməsin. Atam da partiyin idi, TK Komsomolda işləyirdi. Şofer. İndi mənim uşağımı meyit səhərə qədər yanvarın 24-də Leninin ölən günüdür, yadımda qaldı. 25-i də mənim ad günümdür. Qoydular balkona ölü uşağı, səhərə kimi qalıb. 5-in yarısında səhər-səhər gecə ilə. 5-in yarısında səhər tezdən ala qaranlıqdan papam gil durdular ki, bu uşağı qonu qonşu durmamış, aparaq bu. Mənim gözümün qabağında uşağımı iki yerə bölüb sumqaya yerləşdirdilər. Verdilər 3 yaşında uşağın lapatkasını ki, sən apar, gedək maşına qoy.
Yox. Neçə yaşınız var idi sizin bu hadisə baş verəndə? Mənim onda bilmirəm. 81-də evladım oldu da birinci. Yəni siz bilmirsiniz, sizin doğum tağırınız. 81 söhbət yox. 40 il bundan qabaq olsa da indi onun başqa bir mahiyyətə də olduğu üçün yenə qardaş yola vermir, oğurluqla bağlı da danışacaq. Mən sadəcə olaraq qeyd eləmək istəyirəm ki, xanımın büyünlərin bu danışmağı düzü bir vəkil olaraq mənə biraz qəribə gəldi. Yəni 40 il bu məsələni saxlamaq və yəni heç bir yerdə, heç bir hüquq mühafizə orqanlarına bu barədə məlumat verməmək. Yəni mən belə başa düşürəm ki, həmin hadisə baş verən vaxtı xanımın özünün yəni yetkinlik yaşına çatmaması əsas vacib amil olub. Bəli. Yəni və bugünkü gündə də o xanımın o gözünün qarşısında o hadisənin baş verməsi və bunu normal deməzdim. Yəni bunu sadəcə olaraq içinə öz daxilində saxlaması özünün uşaq olması ilə əlaqələndirərdi. Yəni uşaq olub, o hadisələri uşaq olaraq o qavrayıb, qəbul eləyib. Yəni yetkinlik yaşına çatmış, tam məsuliyyətli bir insan olmuş olsaydı, o hadisələri tamamilə fərqli bir məzmunda qavrayacaqdı və fərqli bir məzmunda ona reaksiya verə biləcəkdi. Amma üzr istəyirəm, sözü kəsim, mənim xəstə kağızım olduğuna görə ruhu. Mən sizin xəstəliyinizlə bağlı, xanım, bir söz demədim. Deyiblər ki, sən dəlisən, özündən çıxardırsın. Xanım, mən sizin xəstəliyinizlə bağlı demədim. Sadəcə olaraq sizin danışıqlarınızın, büyünlərin burada danışmaları. Bu məsələ yenidən qabardılıb, cinayət işi açıla bilərmi yoxsa? Açıla bilməz. Mən hesab edirəm ki, burada artıq müddət keçib. Yəni, bildiyimiz kimi cinayət məcəlləsində müvafiq olaraq kiminsə cinayət məcəlləsinə cəlb etmə müddəti var və eyni zamanda xanımın özü qeyd elədi ki, o mənim uşaq anam tərəfindən öldürülüb və eyni zamanda anası da dünyasını dəyişib. Yəni, belə deyək, əgər zənn etsək ki, belə cinayət işi başlandı və müddəti hətta nəzərə almasa, həmin şəxsin, yəni cinayət törətmiş şəxsin ölməsi artıq cinayət işinin tamına səbəb olur. Aydındır. Bir jurnalist kimi Tural, işləyin. İndi bu xanımın problemi bununla da bitmir, Tural. İndi danışacaq, bu yaxınlarda onun başına yenə faciə gəlib, evindən oğurluq edilib, qardaşı tərəfindən belə iddia edir. Bu təzə haqqı hesabdır. Sadəcə biz biraz keçmişə getdik. Biz indi burada Amil xanımı dinlədik. Bizim digər ekspertlərimiz vəkil kimi danışdı, psixoloq xanım rəyini bildirdi. Bizə sayta gündə saysız belə şikayətlər daxil olur. Nə bilim, qardaşım tərəfindən zorakılıq olundu, ailə üzvüm tərəfindən övladlarım incidilir və s. İlk danışanda gözü yaşlı, çox həyəcanlı danışırlar. Biz də insanlıq təsir edir. Amma sonradan məsələn, müxbirlərimiz gedəndə araşdırma eləyəndə, yəni qarşı tərəfin mövqeyini öyrəndikdə orada qarışıq məsələlər ortaya çıxır. Birincisi, bizdə Azərbaycan mentalitetində deyək ki, bu qeyri-qanuni uşaq dünyaya gəlməsi və s. çox sərt qarşılanır. Əgər elə mövqe qoyurdusa, ailə tərəfindən, bu ailənin əgər şərəfi, namusu prizmasından yanaşılırdısa, həmin uşağın atasını tapardınız da, gedərdiniz, haqq hesab soruşardınız ki, xəstə adından yatan 15 yaşında qızdan niyə uşaq dünyaya gəlib, ondan haqq hesab çəkin. 15 yaşında uşağın nə günahı var ki? Bu heç gənc sayılmır, yeni yetmə yaş dövrüdür. İkincisi, əgər tutaq ki, uşaqlıqda bunları atıblarsa, baxmayıblarsa, böyütməyiblarsa, indən sonra yanlarına qaytardıqdan sonra bunları eləməyinə yer var idi ki, əgər evdə qalmasını istəmirdilərsə, bunun 100 dənə yolu var idi. Eləyə bilərdilər. Bu da yəni çox qarışıq məqamlar. Əgər xanımın dediyi şey düzdür, Samil, və ən dəhşətli bütün bu danışılanlar içərisində o uşaq meydinin kürəyinin qırılması çox dəhşətli bir şeydir. Belə tip adamlar, həqiqətən əgər bu iddia doğrudursa, belə tip adamlar varsa cəmiyyətdə onların yaşaması həqiqətən təhlükəlidir. Uşağın meydinin kürəyini qıran adam 20 il sonra üstündə potensial təhlükədir. Gülər xanım, əsəbdən psixoloji problemi olan insan onu edə bilər? Psixoloji yox, psixi problemi olan insan onu edə bilər, təbii ki. Amma həqiqətən də mənə də çox maraqlı gəldi 40 il sonra. Ancaq bayaq Elvin bəy də qeyd etdi ki, siz o yeniyetməlik dönəmini, yəni yeniyetməlik dönəmində olduğunuza görə siz ən azından uşağı götürüb qaça da bilərdiniz. İlk növbədə o evə qayıtmaya da bilərdiniz. Sadəcə sizin təfəkkür tərziniz... Amma o mühüt, indiki kimi demokratiya olmayı baxın, orası da var da. Aciz durumda. Aydın, mikrofonu götürün, davam edin. Bu yaxınlarda nə baş verdi? Ev söhbəti və uğurluq məsələsi. İndi mən, deməli, Razində dediyim kimi bir otaqlı evim vardı, 18 il orada yaşamışam. Qonşularımla mehriban, yaxşı gedib, mahnımı oxuyub, kürəyimi qazanmışam. Həməşədən, namusundan, qeyrətindən dolamışam. Qardaşım məni tapandan sonra dedi ki, gördü, yaxşı bir otaqlı evim var, şərəitim var, qızılım var. Fikirləşdi. Nə fikirləşib, nə fikirləşməyib, yoldaşı ilə gedib burada danışıblar, ssenari qurub mənim üçün ki,
Mən bu evi satdım. Razında da babat qiymətə verirdilər də. Razım center yerdir. Dedi ki, mənim Atyalı masivində, Abşeron ayında bəs həyətim var 20 sotlu. Gəlsənə bacım, mən sənə oradan bir bir sot həyət satım. Qardaş sən deyir. Evi buradan sat. Nə bilim, biraz məbləğ doldur. Elə mən onda siz qardaşınızla bir yerdə deyildiniz. Niyə? Ayrı-ayrı yaşayırlar, yox, qardaş müraciət edir. Belə deyir, qardaşı qoşar sıxdır. Tapıb dost kimi mənə yaxınlaşıb, güya ki, məni çox istəyəcək, güya ki, nəyəcək sən, atın. Qazınız yoxdur. Yoxdur. İşığınız var. İşığı da, işığı da. Kimin adınadır? Bunun adı.
Polis size yazır ki, gedin məhkəmə müraciət edin. Düzdürmü? Bu dəqiqə siz cavabları çıxarsanız məlum olacaq ki, polis deyir ki, gedin məhkəmə müraciət edin. Əgər siz orada doğrudan da siz qovluğun çıxarsa polisə müraciətin nəticəsidir. Polis prokuror mənə özü dedi ki, get ver məhkəmə. Məhkəmə verməz ya o xərci tələb eləyə bilərsiniz. Sübut eləsəniz. Ya da ki onun həmin o torpaqlarımız verilişimizin baş sponsoru Luxanlı tikiş evinə məxsus Vahid məktəbdə geyimlərdir. Artıq mövsüm yaxınlaşıb geyim almağın vaxtıdır. Bir neçə gündən sonra məktəb başlayır. Ona görə də bax bu mən bir neçə geyimi mən tamaşaçılara hədiyyə etmişəm. Onların zəngi gəlib ki, doğrudan da parçanın keyfiyyəti göz qabağındadır. Həqiqətən də keyfiyyətli parçadan söhbət düşürsə, danışırıqsa biz Luxanlını seçməliyik. Orxan göstərir. Çox keyfiyyətli geyimlərdir. Həddindən artıq tələbat artıb o geyimlərə ki, parçanın keyfiyyəti bir nömrəlidir valideynlər üçün. Və bir məsələni qeyd edim. Baxın, mənim Instagram səhifəmi görürsünüz, Samil Xəlil. Əgər sizə bu geyimlər barəsində aldığınız məktəbdən hər hansısa bir müəllim təzyiq göstərərsə ki, yox, bu geyim olmaz, get mən dediyim X firmasını al, mənimlə şəxsən Instagramdan əlaqə saxlayın, müəllimin adını deyin, mən buradan qeyd edəcəm ki, bax, bu qədər də olmaz. Sərbəstlik vacibdir, geyim seçərkən sərbəst olmalıdır valideynlər, heç kim məcbur edə bilməz. Mən təkrar edirəm, Xırdalan şəhərindən bir çox şikayətlər gəlir, biz sabah ola bilsin ki, bu barədə daha doğrusu açıqlama verək. Verilişimizin digər sponsoru bizim ev Mebel şəhəridir. Nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir bizim ev Mebel şəhəri. Burada Türkiyə, İtaliya, Polşa, Albaniya və bir çox dünya ölkələrinin, Çinin, Malaziyanın mebelləri satılmaqdadır. Hörmətli tamaşaçılarımız, büdcəmizə uyğundur, elə mən ekspertlərimizə də deyim, çox keyfiyyətli mebellər satılır, özə kampaniyalara başlayıblar. Əgər Qoh Məğrəbədə yeni evlənən olsa, mütləq bizim evə göndərin. Bizim evdə o qədər keyfiyyətlidir ki, yeni evlənənlər üçün hədiyələri var, möhtəşəm hədiyələri var. Bax, bu mebellər də məhz bizim evə məxsusdur. Təşkilatı dəstəyimiz isə Betül Ticarət Mərkəzidir. Bölgələrimizdən gəlir bizə təşkilatı dəstək. Axsu şəhərinin, gözəl Axsumuzun ticarət mərkəzidir. Bax, bu geyim də məhz Betülə aiddir, səbuhu göstərir. Çox keyfiyyətli geyimləri var. Elə geyimi görən kimi Gülər xanım dedi, nə gözəl geyimdir, mən bəyəndiyim geyimdir. Tək kostyum yox, istədiyiniz iynədən sapa kimi nə istəsəniz Betül Ticarət Mərkəzi var. Axsudlular, Axsu şəhərinin qonaqları və yaxud da ki, o Axsudan keçənlər, o dolaylar var. Orada bir çay için düşün, bu Betülə deyin. Nömrələri 051-506-05-15. Uluxanlı tikiş evinin geyimləri Betüldədir. Elə indi yaxınlaşın, keyfiyyətinə elə Axsudlular. Orada baxın, çox keyfiyyətlidir. Kamran özü sizə deyəcək keyfiyyəti barəsində. Mən informasiya dəstəyimiz olan Minval Info, Mətbuat Az, Xəbəral Az və Unikal Org saytına təşəkkür edirəm. Elə göstərsin Orxan. Tural Məhz, Mətbuat Az'ın baş redaktorudur. Bizlərdən yazırlar. Təşəkkür edirəm, minnətdarım diqqətinizə görə. Bizə müraciət, gizli qalan cinayətləri bizimlə bölüşə bilərsiniz. Belə ictimailəşdirə bilərik. Mən bir daha qeyd edirəm ki, şükürlər olsun, müvafiq qurumlar bizim verilişimizi izləyirlər və dərhal mənimlə əlaqə saxlayırlar, kontaktlarını istəyirlər. Bu məsələ, məhz bu məsələdə televiziyaların marifləndirmə gücü daha güclüdür saytlarla bərabər təbii ki. Ona görə də bizə 070-653-48-69-012-510-33-99-a zəng edin. Əgər düşə bilməsəniz, elə Space TV-yə, Elmlər Akademiyası, Hüseyin Cavid Prospekti 8 ünvanında yerləşirik. Yaxınlaşın, mühafizə xidmətinə gəl, dərdini danış verilişinə gəlmişəm deyin. Onlar sizi bizə yönləndirəcəklər. Vətəndaş jurnalistikası da o cümlədən aktivdir. Artıq çəkib göndərirsiniz, çəkin, göndərin. Elə çəkərkən şərt edin ki, biz bilək və bunu yayımlayaq. Bax belə, sosial mediyada isə Instagramdan Amil Xəlil səhifəsi, Facebookdan da həmçinin. İndi davam edək davam etməyinə, çünki mən sponsorlarımız haqqında məlumat verməli idim. Elvin bəy, sənə reklama çıxırıq, üzr istəyirəm, reklama çıxırıq. Reklamlar, sonra xəbərlər, hər gün informasiya proqramı, daha sonra buradayıq. Qat açılmamış cinayətlər.
Kıza şeyle zorluk edirdi, kız da istemirdi. İnanılmaz iddialar. Kız kışkırtı, yok ya ana bunu başka, hastaneye çatırın, tez olun bu uşağı ölür. Buradaydı uşağı bastırılmıştı bu adam. Qabaqlar ailə münaqişəmiz olub da, yəni öz aramızda olub. Birbaşa efirdə açılan sirlər. Ona qəfildən hücum etdilər, icra məmurunun yanında. Ölkə gündəmini zəbt edən veriliş. Demişəm, yoldaşımı mənə sağlam verəndə 2000 dolar sizinə rəzə bilir. Həqiqi, mən anamın qabanda xəcalət çəkdim. Vurdum, o mənə sərgəlində mən onu vurdum, belə çökdü aşağı. Şəhid ailəsi nəinki manah müəllim. Mən həmən oğlanın özüm şəxsən dizin ataram yerə. Anam eləmir ki, fevralın 27-si rəhmətə yetdi, 28-si bastırdıq başdı. Müəmmalı ölüm hadisələri. Uşağı qaldırdım, çıxdım sinəmə. Sinəmə sonra görüm, uşağın qam qaynardı bədəni. Bir dənə dodaqlarının öpədə dodaq buza dönmüşdü. Bir də görüm, barmağı buzluyur. Həftə içi hər gün saat 16:00-da Space TV-də. Getmək lazımdır həmin əraziyə. Ünvan necədir? Qəsəbə deyil, Atyalı. Atyalı, bildim. Yuxarı hissələr. Yox, amma qardaşınız deyir, gəlsin, yaşasın. İndi siz deyirsiniz ki, qoymur məni bir adamı gəlməyə. Ramaqlı qoymur. Mikrofona necə? Ay, Amil müəllim, orada necə yaşamaq olar ki, mübahisəli evdir. Mənim döyülməyim haqqında ekspertizanın rəyləri var. Hüquqşünasınız baxacaq sizin işinizə. Şahidləri yoxdur. O şahidləri, qonşular heç. Xanım, Hüseynova Ayda xanımı dəvət edək. Prosesdən, bu verilişdən sonra sizin sənədlərinizə baxacaq. Bir tərəfdə atam icazə vermir evində yaşamağa, amma ata deyir ki, gəlsin, yaşasın. Oğurluqla bağlı, götür mikrofonu, oğurluqla bağlı gəlib Ayda xanım. Oğrunu özü tapıb, belə yazılıb hətta bizdə başlıqda, bitirdə. İndi açıqdır mikrofon, buyurun, söz sizdədir, başdan amma qısaldılmış formada danışın, vaxtınıza da uyğun olsun. Çox sağ olun, dəvətinizə görə təşəkkür edirəm. Amil müəllim, 2017-ci ildə Martın 6-sında mənim evimi yığışdıran adam evimi, qızıllarımı, pullarımı aparıbdı. Yəni, bu da şah. Xadimətçi olub, deyə biliniz. Yəni, xadimətçi, gəlib iğnə vurdurur, sonra da üzünə xoş baxmışam, yəni ki, iki uşağım var deyə. İğnə vurdurur. Yəni, mən özü metexnikumu qutarmışam Ağdamda, öz yerimizdə olan vaxtı metexnikumu qutarmışam. Yəni, sonra da yazığım, özünü yazıq kimi aparıb, bir ana kimi, bir insan kimi yaxşılıq, yaxşı üz gördüyünə görə gəlib gedibdir, sonra deyib ki, qızım evimi də, yəni xəstə insanım evimi yığışdırsa. Gəlib gedibdir, həmən günü martın 6-sında saat 12-nin yarısıydı, gəldi çıxdı. Mən aşağıda, bu ərzi nətər yazmışdım, aşağıda o mağazin çəkişiyinə söhbət edirdim. Gördüm, əlində zibir gəlir. Gəlin, çox irəli getməyək. Kim olub həmin adam? Adı nədir? Adı Nataşadır. Nataşa, əsl adı Nataşadır, yoxsa Natella? Natelladır. Natella adı Nataşa deyirlər. Nəsə, 102 xidmətlə zəng elədik, bütün polislər, Qalovnu, Roskov, Çaskov hamısı gəldilər. Haradan götürülübdür, hələ əlimdə nətəri eşələnibdir, nətəri hamısını eşələyibdir. Siz müvafiq qurumlara, belə deyək, Daxili İşlər Nazirliyinə müraciət edəndə şübhələndiyiniz adam olmuşdur mu Nataşa, yoxsa hələ bilmirdiniz? Yox, nətək, bu insan evdən getməyi, bunu mən çıxıb çıxar, bu qarşmağı... Həmin andan bilirdiniz ki, o qrubudur. Yox, o ki, pləkənləri qapını axı ki, qaçdı. Mən oca ki, palqona çıxdım, bu adam qaçır. Ay, Nataşa arxasında bir neçə dəfə qışq... Bir qaçmaq, hamısı kameraya düşüb, ey oğlum. Var kamerada. 5 nömrəli məktəb, lise... Əlinizdə var mı o görüntülər? O, bizim Uçaskovunun əlində idi, çəkdi, gətirdi. Ayda xanım, bu adam, dedim, yox, bu adamdır. Əlində zibil nətər gəlir. Sonra gedən vaxt nətər qaçır. Ondan 2 dəqiqə sonra bizim binanın qabağında, yəni binada yaşayan uşaqlar. Çıxdım ki, mən palqonuna qışqırıram, ay oğlum, qaçın qızıllarımı. Heç hələ pulu bilmirdim. Bunlar mən qışqırana qədər ucu bu məktəbin tirini döndü. Uşaqlar qaçanda nətər kameraya düşüb. Özü harada qalırdı? Özü kənd Əhmətlidə qalırdı. Siz harada qalırsınız? Mən deyilə kənd Əhmətlidə 5 nömrəli peşə məktəbi var. Özünün evi olubdur yəqin ki, ora? Həmən adamı yox, kvartrat qalırmış. Kirayədə qalırmış. Bəli, kirayə qalırmış. Amma mən yaşadığım indi hal-hazırda... Getmədiniz həmin evə? Həmən evi bilmirdim, oğlum. Elə necə evə adam çağırırsan, sənə xidmətçi kimi...
Amel mənim qıçalarım, mən elə bir nömrəsini də bilmirsiniz. İş telefonu olmayıb adamın. Polisə nə dediniz? Yəni dediniz ki, polisə... oğurlandı, oğru da filan kəsdi. Bəli, yəni bu qaşmağı, bunun dalınca mən nətər çağırmışam, nətər qaçıb, bunu bütün o üç dənə şahidim var oğlum. Biri var indi kimi qeyb demək olar ki, gəl git maaş şahidi dur. Bunu heç vaxt bir də yuxarıdan Allah baxır insan gərək yalan danışmasın. Bir sual vermək olmaz. Yəni gözüylə görən insanlar. Xanım, siz onu hardan tanıyırdınız? Onu elə bir günəkin, dəyəkin bir tanıdığım insan gətirmişdi elə bir günə iğnə vurdurmağa. O tanıdığınız insan anı? O tanıdığım insanın evini də yerin bilmirdim. Elə o, bilirsən Amil müəllim, elə bir günəkin mən qoluma girdilər mənə kənd Əhmədinin çiyinə 9 mərtəbə tərəf aparanda həmən o mənim yanıma, onu mənim yanıma gətirən qadını gördüm. Axı bilmirəm evi hansıydı. Nazır bəy, bir dəqiqə, bir dəqiqə. Siz deməli, o sizi tanış eləyənin telefonunu bilirsiniz? Onu da bilmirsiniz. Xeyr, bilmirəm. O Natasha'nın telefonu bilmirsiniz. Hiç onun telefonu. Natasha aynen gelip şəxsiyyəti, eve gelip. Şəxsiyyətinin, yani atasının adını, ünvanını, ne bileyim, familiyasını bilirsiniz. Hayır, hemen görün. Benim evimi yiyip aparan. Bilirsen, ben yani diğer o başta tutan Konum, bir iş olmamış. Bir deyip, deyip. Yumuşak ya, insanı. Ya müracaat edemiz polise, polis de aktarır, düzdü. Polis... Şimdi neden narazısınız? Narazı olam, o ki bilir, o tapılmadı. Elə ha bak zəng elədim bizim bu Çaskovumuzda, Qalavros. Yok, indi özünüz baxın. Bir işin var. Özünüz fikirləşin. Bu adamı siz tanımırsınız. Bircə biz Natasha'da. Hiç bilmirsiniz belki. Onun sənədini görmüşsünüz siz. Heç şəkili də yoxdur belki sizdə. Heç şəkili də yoxdur. Biz necə axtaraq? Bizim məqsədimiz sizin Natasha'nı axtarmaqdırsa biz necə axtaraq? Telefonu yox. Telefonu yox. Şəxsiyyəti məlum deyil. Onu sizə tanış eləyən adamı tanımırsınız. İndi Natasha'nı axtarır. Natasha'nı tapmışam. Natasha'nı bir ildən sonra hemen o tanıdığım adamla getdiyi bir yerdə o insan çıxdı qarşıma. Bəli. Nə dedi? Salam verdim, salamladım. Ay qızım, bəs Natasha nətərdi? Mən demədim mənim nəsə olduğunu. Həmin tanıdığınız adam, Natasha yox. Həmin tanıdığım adam. Dedi, Ayda xala, yaxşıdır, bir də bir qızı olubdu. Dedim, ay bala, bəs o mənə deyirdi, mənim iki qızım var, birinin 12 yaşı var, birinin 8. Dedi, yox Ayda xala, elə ilk dəfədir bir körpəsi olub 3 aylıqdır. Dedim, Allaha şükür, nə yaxşı. Bir qızlar itəndən sonra olub bu hadisə. Qızlar itəndən, itəndən, bir... Siz də belə ürək dirək verdiniz də, nə yaxşı. Mən ürək dirək verdim ki, yəni göyə bilməsin. Soruşmadınız mı qızlarım hanı pulmanı? Yox, dedim, ay qızım, nə yaxşı, bəs mənim belə dedi, yox, ayda xala, ilk dəfədir bir evladı olub, 3 aylıqdır. Demədiniz, mənim başıma boyun açıb. Bir də yan. Dedim, ay qızım, onun evini yedim, mən uşağı görmək istəyirəm, onu görmək istəyirəm. Dedi, ayda xala, burada olurdu, başqa bir yerə gedibdi. Nəysə, axşam getdim onlara, nəysə, gəlin, nəysə, belə şübhəli danışdı. Ayda xala, sən Allah nə olub? Dedim, başıma bu iş gəlib. Dedim, qızım, Natasha sən o nəyəldi? Dedi, ayda xala, valla deməyə də utanıram, Natasha'nın 42 yaşı var, mənim əmim oğlunun 29 yaşı var. Gəlib yapışıb əmim oğlunun xırtdəyinə, zaksız, zakonsuz bir evlat doğubdu. Mən orada açdım, danışdım ki, qızım, mənim başıma boyun gəlib. Belə güldü, güldü, dedi, ayda xala, bilirsən, nətərdi. Mənim də evimdən oğurluq eləyib. Dedim, qızım, nə oğurluğu? Dedi, kosmetika, ətir, yəni xırdapara şeylər. Belə şeyləri oğurluq boyuna boydura bilməmişik. Əldən pərgər olub, deyək. Bəli, ondan sonra da mən onunla danışdım. Bir saniyə, Ayda xanım, buyurun, Dilar xanım. Psixologiyada olaraq kleptomaniya deyirlər. Yəni, elə insanlar oğurluğa meyilli olurlar. Yəni, şuurlu, şuursuz şəkildə. Özlərindən asılı olmayan. Bəyəndikləri, gördüklərini, yəni, götürüb rahat gedə bilərlər. Amma mən sizə sual vermək istəyirdim ümumiyyətlə. Siz bayaq dediniz ki, mən yəni məlumatlanmamışsınız, təfsilatı ilə tanımamışsınız o insanı və evinizə daxil eləmişsiniz, düzdür mü? Amma bir nüans var idi ki, qızıllarınız harada saxlanılırdı? Qızıllarımı gəldirəm kuxunada. Mənim evimə çox gəlir. Mikrofon yaxın. Qızıllarımı bu qazın ki hava çəkilən yeri yoxdur. O şkafdır da elə bir gün. Ayda xanım, çox kreativ insansınız, bilirsiniz niyə? Yəni, siz evinizə çox gəlib gedən olmadığı halda, yəni elə bir qorxunuz olmadığı halda, yenə də şübhəli olaraq elə bir gizli, valla mənim qızıllarım evdə, yəni öz, yəni... Haradadır Dilar xanım? Çox açıq yerdədir, yəni aşkar bir yerdədir. Yəni, nəyə görə vurğulayıram? Onu gizli saxlamışsınız, hə? Amma evinizə gələn şəxsin, yəni heç bir psixoloji portreti haqqında məlumatınız olmayıb. Hava çəkəndə gizlədi, bir psixoloji. Yəni, hava çəkəndə də, Amil müəllim, uyğunsuzluq qızılları. Yəni, bu turba bir tərəfdən, onun turbuçkasında. Onun turbuçkasının içində, biraz orada uyğunsuzluq. Yüzünə vurulan iğnələrdir, o köhnə kasikalar, hamısını... Bir şey deyim, xanım, bax, bizim digər ekspertimizdə, yəni siz bax, burada da düşünmüşsünüz, burada mənim deyik, rasyonal təfəkkür işlətmişsiniz. Bir saniyə, Tural, çox özür istəyirəm, bunu problemi verin, mən. Aha. Siz xanım, yəni bu qədər rasional təfəkkür işlətmisiniz, düşünmüsünüz, onu gizlətmisiniz, amma heç tanımadığınız adamı evinizə
bırakmışsınız. Biraz burada uygunsuzluk var davranışlarda. İl yarımı da o mənim evime. İl yarımda mən onu bir dəfə uşaqları mənə aladır ki, iki kızım var. Deyirdim, ha kızım, onu gətirginəm uşaqdır, o gəlsin. Pişirdiyimizdən, düşümüzdən bir tükə doyuyorsan. Mən bilmədim, ha, o mənə aladı. O olubdur bir iş. Mən də olmuşam ki, oğlum, mən nə bilim. Həqiqə öz ürəyimə görə. O mağazinçi kişi bilir ki, bizim binanın qabanda söhbət adına bir kişi var. Bax, ondan ona öz adıma. Töyük almışam, qartobunu, yağını ki, uşağım evdə acdır, heç nə yoxdur. Yani bir ana kimi. Özüm iki evlat itirmişim. İki tane cavan oğul. Biri 18 yaşında, biri 13 yaşında. Yoldaşım Xocalı qalıb şəhid olubdu. Yani o ürəyimin ağrıyan yeri özüm öz ürəyimlə bacarmamışam ki. Belki evde bir şey yoktu. Aparsın evladı yesin. Kimlə qalırsınız indi? Tək qalıram oğlum. Tək? Bəli, tək qalıram. Evlatlarınız yox. Bir kızım var, o da ayrı olur. Onun da bir kızı var. Ben bir sualım var. Ayda xanım, sizin evinizə dediniz ki, o Natella xanım İynə vurdurmaq üçün gəlib də. Siz belə başa düşdüm ki, həmin o yaşadığınız ərazidə tibb bacısı kimi tanınırsınız və insanlar sizin evinizə müəyyən mənada iğnə vurdurmağa gəlir də, belə başa düşdüm. Düzdür, yoxsa? Bir söz deyim, yəni bütün qonşu bilir ki, mənim evimə hər adamı boşdanmıram. Ola bilər, ola bilər ki, hər yaxın qonşulara qıraq yerə yox. Yəni sizin evinizə belə deyək, gün ərzində neçə adam gəlib gedir. Yəni çoxluq təşkil edir. Ola bilər, heç dediyim ki, vallahi heç elə gün olur ki, heç mənim qapım döyülmür. Amma indi belə bir məsələ var. Belə deyəsən, sən mi danışa? Bir qaçanda düşünürsən. Yox, burada bir pis qaçan qaçmandan danışmıram. Mənim maraqlı gələn odur ki, xanım qeyd eləyir. Yəni biraz səmimi olmaq lazımdır. Bəli, bəli, düz danışmaq yaxşı şeydir, bəli. Siz deyirsiniz ki, mən metsestrayam. Bəli, metexnikum qutarmışam. Və Nataşanı mənim evimə deyir, mənim tanışım İynə vurdurmaq üçün göndərib. Bəli. Mən də sual verirəm sizin evinizə. Bəli. Çoxmu adam gəlib gedir? Siz deyirsiniz ki, mənim evimə çox nadir hallarda kimsə gəlib gedir. Mən hər adamı evimə buraxmıram. Və bir dənə də indi qeyd elədiniz ki, mən Nataşanı nə tanımıram, nə də onu mənim adam yanıma göndərən adamı tanımıram. Yaxşı. Siz adamları tanımaya evinizə buraxırsınız və deyirsiniz ki, mənim adım, evimə hər adam gəlib gedir. Bunun necə qiymətləri? Biraz da indi yəni inan söhbəti olub. Ola bilsin ki, inanıb da. Orası da var, verir bəy. Mən biz hər adamın şəxsiyyət vəsiqəsini istəyirik bizə gələndə. Məsələ burasındadır ki, şəxsiyyət vəsiqəsindən söhbət getmir. İndi bu da neçə illərlə görüb həmin adamı. Düz demirəm Gülər xanım. Etibar etmək. Etibar eləmişəm. Məsələ burasındadır ki, həmin qadın bunun evinə bir dəfə yox, dəfələrlə gəlib və eyni zamanda xanımın evində təmizlik işləri aparır. Etibar edib də ona görə öyrənməyib ki, kimdir nömrəsi falan. Yox, etibar baxın, olmayıb. Özü görürsünüz ki, bu qədər etibara daxil olan bir şəxs barəsində sizin ən azından elementar məlumatınız olmalıydı ki, bu hansı küçədə yaşayır? Bəlkə qəfil qonağınız gələcək, sən gedəcəkdiniz. Ay, anam sizin ayağınızla öyrənmirsiniz ki, siz dilinizlə də öyrənmirsiniz. Mən ağlıma gəlməzdi ki, o mənim evimdən oğurluq eləyər. İndi bir məsələ var, mən Nazir bəydən soruşum. Bax, deyir ki, kiraya qaldığı yerdən kosmetik vasitələr oğurlayıb. Ola bilərmi indi bu bir fərziyyət də biz deyirik, əgər günah ondadırsa, o bəlkə yüngül, nəsə bir ucuz bir şey götürüb, qaçırmış, bəlkə qızılları heç o götürməyib. Yəni qorxub amma bilib ki tutular, bəlkə kosmetika götürüb yenə evdən. Adətən əmlakı oğurlanan şəxslər ondan soruşurlar ki, kimdən şübhələnirsən də? Çünki əmlakın sahibi odur və daim əmlakı onun idarəçiliyindədir ya mülkiyyətindədir, istifadəsindədir. Ona görə birinci ondan soruşur ki, kimdən şübhələnirsən? Və sonra soruşurlar ki, bu ailəyə axır zamanda nə dəyişiklik olub? Hərinizə kim gəlib? Usta gəlib, kim gəlib? Adətən belə soruşsan, bir il ərzində nə dəyişiklik varsa, əsasən onlardan cinayət ondan baş verir. Məsələn, misal ki, görürsən, bəyə xanım dedi ki, nəsə oldu, dedi, toy olmuşdu, toy elədik. Çox adətən insanlar bilər ki, toy eləyən adamın evində pul ola bilər, məsələn. Misal ki, bax, ustalar da başqa. Nə demək istəyirəm? Xanım, siz indi bayaq elə mənim kolleqam düzgün qeyd elədi. Siz gah deyirsiniz ki, mən çox diqqətliyim, evimə heç kəsi buraxmıram və eyni zamanda da Nataşa adlı bir şəxsi buraxmışsınız, o da belə bir. Əlbəttə, siz ondan şübhələnirsiniz, polisə də müraciət eləmişsiniz. Polis sizə nə cavab yazır? Polis gəldi, əlinin izini götürdü. Polis onu bir il axtardı, tapmadı. Axırda cinayət özüm başlanıb, düzdür? Bəli, cinayət işi. Sizi dindiriblər, zərər çəkmiş kimi tanıyıblar, düzdürmü? Bəli, sonra əmlak, oğurlanan əmlaka qiymət qoyublar. Bəli, qiymətlə. Neçə qiymət qoyublar?
Yaxın tutun. 4000 manat. Üzləşmədə nə baş verdi? Üzləş oğurlamamsın niyə? Qaçırsan qurban olmasın. Dayan da. Və indi çörək yeyib çıxdığın evdə də. Aynı istintaq davam edir. İstintaq davam edir. İstintaq davam edir. Budur 7 aydır. Yanvar, fevralın 28-də 7 ayda bir müstəntiqdən alıb ikinci müstəntiqə verilibdi. Xətai rayonunun baş prokuroruna Yusif müəllimin qəbuluna getdim. Çox gözəl qarşıladı. Sizdən yaxşı olmasın. Çox gözəl qarşıladı ki, 2 günə mənə həll olunsun bu. Sizin vəkiliniz var. Vəkilim qurban olmasın. Ona görə də mən Elvin müəllimə xahiş edə bilərəm bu vəkil söhbətini. Elvin müəllim, İndi Nazir bəy, biz bir məsələni qeyd edeyim. Ya, bizim bu verilişimizdə gəlib danışırlar bu cür halları. Sağ olsunlar, bax, mətbuat nümayəndələri də başlığa çıxardırlar. Bir növ dəstəksiz olursunuz. Və biz də əlimizdən gəlib, bax, vəkil qardaşlarımıza, vəkillər kollegiyasının üzvü də Elvin bəy də onlardan kömək istəyirik. Ona görə bu xanım da gəlib, bu heç kimi günahlandırmır, üzr istəmə adiyyatı qurumlara heç nə demir. Deyir ki, mənə bir vəkil verin, mənim işimlə məşğul olsun. Bax, dərdim budur, özüm də ki, yoldaşı şəhiddir. Bəli, yoldaşım Xocalıdır, bütün sənətlər əlimdədir. Ona dəstək kim olmalıdır? Siz, biz, Elvin bəy, Tural bəy, Gülər xanım. Ona görə Elvin bəy, buyurun, söz sizdədir. Amirə, bəzən bu tip işlərdə biz çox qarşılaşmışıq. Vətəndaşlar gəlirlər, yəni efirə və yaxud da mətbuat orqanlarına öz düşündüklərini və özü özlərinə inanmış olduğu hadisələri danışırlar. Yəni, real hadisələri təhrif eləyirlər. Yəni, biz bu real hadisələrin bu əslini hardan öyrənə bilirik? Xanım istintaq orqanına ifadə verir, ilkin izahatları alınır, hadisə yerinə baxış keçirilir, üzləşmələr aparılır, şahid ifadələri alınır. Bütün bunları hamısına kompleks yanaşandan sonra, onları araşdırandan sonra bu hadisə barəsində olan məlumatları. Ondan sonra biz deyə bilərik ki, hüquq mühafizə orqanları tərəfindən cinayətin açılması ilə bağlı, cinayətkarın aşkar edilməsi ilə bağlı, belə deyək, hansı tədbirlər görülüb, hansı tədbirlər görülməlidir, görülməyib. Yəni, səhlənkarlıq hadisələri varmı, yoxdurmu? Ən yaxşı yəni, ki, yəni işə gəlib. Bəli, yəni bu işlə tanış olandan sonra, yəni, yəni onu demək istəyirəm. Yəni vəkil bu salonu mən Ayda xanım olduzda. Ayda xanım, yenə deyirəm, sizə də deyirəm, bayaq xanıma dedim. Verilişdən sonra telefon nömrələrini götürərəm. Sizin telefon nömrələrinizi mən sizdən götürərəm. Sizlə əlaqə saxlayaram, görüşərik. Yəni bütün o təfərrüatı ilə bu anamıza da kömək edir. Narahat olmayın. Yəni ən azından biz deyiriksə, ən azından o sözümüzə sahib olarıq. İnşallah əlimizdən gələn köməkliyi eləyərik. İnşallah əlimizdən gələn köməkliyi yenidirəm. Biz söz vermirik orada nə baş verib, nə ayırıb, neyin, nə olub. Amma hüquqşünas olaraq, vəkil olaraq nə əlimizdən gəlirsə biz sizə köməkliyi biz belə deyə bilərik. Kaş ki sizin dedikləriniz həqiqət olsun. Bəli, o zaman qələbə də bizimlə olar. Bəli, həqiqətdir, hamısı olun, bəli. Mən sponsorlarımız haqqında məlumat verim. Ondan sonra bir məsələ var, onu da aydınlaşdırarıq. Verilişimizin baş sponsoru Uluxanlı Tikiş Evinə məxsus Vahid Məktəbli geyimlərdir. Və bir neçə gün qalıb bir daha təkrar edim. Çünki məktəb mövsümü başlayır. Geyim almağım tam vaxtıdır. Heç ara getmirsiniz, heç bir bazara getmirsiniz. Bir də naxsullar o Betül Ticarət Mərkəzindən gələ bilər. Amma sizlər ölkənin hansı bölgəsində olursunuzsa olun, zəng edirsiniz. Bax, ekranda gördüyünüz nömrəyə ki, mən Uluxanlı məktəbli geyimi istəyirəm. Parçasına, keyfiyyətinə mən də zəmanət verirəm. Çox keyfiyyətli parçadan tikilib. Üzərində, düyməsinin üzərində Azərbaycan sözü yazılıb. Uluxanlı geyimləri ilə əlaqə saxlayım. Mən bir daha bəzi müəllimlərə, müəllimli edib bəzən də başqa işlərlə məşğul olan bəzi müəllimlərə səslənirəm ki, xahiş edirəm öz işinizlə məşğul olun. Yəni, heç kimi məcbur edə bilmərsiniz ki, get mən deyən firmanın məsulunu al. Bu cür hal yol verilməzdir. Siz özünüz bir cinayət daşırsınız. Mən sabah bir üçüncü günün efirində o müəllimlərin həm səs yazısını, həm də adlarını bu efirdən çəkəcəm. Ona görə xahiş edirəm. Elə müəllimliklə məşğul olun. O cür zirvədəsiz siz. Elə ondan başqa işlərlə məşğul olmayın. Bəzilərinə səslənirəm. Xahiş edirəm. Başqa işlərlə məşğul olmayın. Başınızı salın aşağı, təhsillə məşğul olun. O zaman bax, qələbə hər tərəfli bizim olacaq. Nömrələrini görürsünüz, zəng edin 050-220-50-68, 055-631-07-73. Digər sponsorumuz bizim ev Mebe şəhəridir. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrliyində Riyad Ticarət Mərkəzində yerləşən bizim ev Mebe şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Burada Türkiyə, İtaliya, Polşa, Almanya, Çin, Malaziya, bir çox dünyanın məşhur brendləri satılmaqdadır. Yeni evlənənlər, elə indidən müraciət
niyet edin, deyin ki, mən falan vaxt evlənəcəm. Onlar təbii ki, yüngül bir araşdırma edirlər və sizə möhtəşəm hədiyə bəxş edirlər. Bax, bu meyvelilər də məhz bizim meyve şəhərinə aiddir. Bakır-Sumqayıt şosesində yerləşir. Telefonları, qaynar xətləri ulduz 51-15, 408-7108, 408-7188. Təşkilatı dəstəyimiz isə Betül Ticaret Mərkəzidir. Ağsu şəhərində yerləşir. Betül Ticaret Mərkəzinə üst tutun. Burada iğnədən sapa kimi nə istəsəniz var. Çox keyfiyyətli parçalardan tikilmiş kostyumlar. Bax, Betül'də satılır məşhur firmanın kostyumları, qadın kişi geyimləri. Yenə deyirəm, iğnədən sapa kimi nə istəsəniz axtarın. Bu yaxınlarda elə biz demişik ekspertlərimizlə, onda Gülər xanım da buradaydı. Biz Ağsuya gələndə Betül'ü də ziyarət edəcəyik. Və informasiya dəstəyimiz Minval Info Məhəmməd Türkmənə təşəkkür edirəm. Mətbuat az, təkrar edirəm, Tural buradadır qardaşımız. Xəbəral.az Mir İsmail idi səhv etmirəmsə və Unikal.org'dan Amid qardaşıma təşəkkür edirəm. Daima bizdən yazırlar, minnətdarım, var olun deyirik. Baş xəbərə çıxardırlar. Mən hansı sayta baxıramsa görürəm ki, bu saytlara istinadən xəbər gedir. Bu yaxınlarda Məhəmməd Türkmənə də dəvət eləmişəm, inşallah gələcək. Sosial problemlərinizlə bağlı bizə zəng edirsiniz 070-6 58-69-012-510-33-99. Əgər telefonlarımıza doğrudan da çox zəng gəlir, məşğul göstərirsə, elə Space TV-yə yaxınlaşın. Budur, bura Elmlər metrosunun yanı, Hüseyin Cavid Prospekti 8. Yaxınlaşın mühafizə xidmətinə, deyin ki, mən gəl dərdini danış verilişinə gəlmişəm, danışacağım cinayət məqamları var. Bu arada, bax, siz də bu cür gəlib burada məsələnizi danışa bilərsiniz, hüquqi və mənəvi yardımlar da etməyə razıq. Yer gəlmişəm, Gülər xanım, bu xanımla da bir söhbət edərsiniz, lazım olarsa sizin cəmiyyətə də gələr, çünki bir söhbət edin, ən azından gördünüz hadisələri. Ən azından o cür situasiyaları yaşayan insan travmasız ötüşə bilməz.